Həsənin də analığı, bax, əslində Həsənin atasına Allah rəhmət eləsin, atasının bir səhvidir, bir səhləncarlığıdır. Deməli, xanımla mən danışmışam, deməli, analığı indi ev mübahisəsi eləyir, məhkəmə gözləyirik qarşıda. Var da yenə də məhkəmə, yoxsa hələ qutarıb məhkəmədə? Apellyasiyadan ali məhkəməyə göndərilib. Ali məhkəməni gözləyirik və ali məhkəmə ərəfəsində də danışacaq. Deməli, analığı onu evə buraxmır, şiddət döyülmə var. Analığı efirə qoşuldu, indi yenə də sabah süjetlər təqdim olunacaq. Rauf dedi, indi verək, yəni süjetlər yığmışıq Həsən üçün də. Analığı deyir ki, onun anası sağ olanda mən onun atası ilə artıq münasibətdə idim. Danışırdım da, görüşürdüm də, yəni münasibətim də var. Bunu bir xanım etiraf eləyir. Təsəvvür eləyirsiniz siz. Onun adiyyəti var ki, özü bilər. Ona görə deyir, o evdə mənim haqqım var. Heç bir haqqı, əgər onunla bir kəbini yoxsa, bunun atası əmətli ilə kəbin zadı yoxsa, heç bir haqqı zadı yoxdur. Nə olsun ki? Saxta pasport qeydiyyatını satıranda məhkəmə iddia verib yazıb ki, təqdim elə bilərəm. 2001-ci ildə ev tikmişəm, məni evimə qeydiyyata alın, özü də tək. Və adam orada çıxarış olması, kupça olması mümkün olmayan əraziyə kupça çıxardıb, çıxarış çıxardıb. Həmin qadın. Həmin qadın. Ona hər şey gözləmək da. Və amma atasının, indi Allah rəhmət eləsin, o da sağ deyil ki, soruşaq. Amma o nöqtə və nöqtə sonra bizə telefonla danışıb deyir ki, yəni bax bu vaxtda tanış oldum, belə oldum, bu cür oldum. Qısaca da deyim, Aqil müəllim də bilsin, bizim həmin evdə 2001-ci ildə oğru hadisəsi baş verib. Ona da sabahları indi yaxşı aydınlıq verərəm. Hökümə qədər təqdim edirəm ki, 2 nəfər tutulub, 5 il, 1 il, 2 il, 1 il, Elgün Sadiq qonşumuzdur. Evinə getdiyim adam, onlar bizə gəldiyin adam, rəhmətli qardaşımla dostlar olublar. Necə olur, 2001-ci ildə Arzu Əfəsənov 2 nəfər həbs edir, 5 il birini, 2 il birini. Sonra da götürür 2005-ci ildə ögən alım, həmləvi qeydiyyata alır. 2001-ci ildə ev tikmişəm. Necə ev tikmişsən, 2 nəfər həbs olunub orada. Mən onu inşallah geniş İnanın ki, neft ərazisinə çıxarış almaq çox belə yox, çət yox, verilmir. O çıxarış elə verəni tapşı lazım, cəzalandırmaq lazım. Həmin məsələ də araşdırmadadır. Cənab Baş Prokurorumuzun qəbulda olmuşuq. İnşallah ya qısa günlərdə sorğu verib Amir müəllim, tərəfdən sorğu verir.